Məlum olduğu kimi, cari ilin 12-13 sentyabr tarixlərində Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan-Ermənistan sərhəddində törətdikləri geniş miqyaslı təxribatlara qarşı silahlı qüvvələrimiz tərəfindən layiqli cavab tədbirləri görülüb. Hazırda həyata keçirilmiş hərbi əməliyyatlarla bağlı TikTok sosial şəbəkə resursunda ordumuzun uğruna kölgə salan, hərbi sirləri özündə əks etdirən, ictimaiyyətdə yanlış fikir formalaşdırmaq məqsədi güdən məlumatlar yayılmaqdadır. Bu barədə Dövlət Təhlükəsizliyi Xidmətinin mətbuat xidməti məlumat yayıb bildirilib ki, göstərilənlərlə əlaqədar TikTok sosial şəbəkəsinin fəaliyyətinin Azərbaycan ərazisində müvəqqəti məhdudlaşdırılması qərarı alınıb və bunun üçün aidiyyatı orqanlar qarşısında vəsadət qaldırılıb. Dövlət Təhlükəsizliyi Xidməti vətəndaşlarımızı digər sosial şəbəkələrdə paylaşılan həqiqətə uyğun olmayan və ictimaiyyət arasında vahimə yaratmağa hesablanmış belə məlumatlara inanmamağa və yalnız dövlət qurumlarının rəsmi məlumatlarına istinad etməyə çağırır deyə məlumatda qeyd olunub.